Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər. Hər birinizi xoş gördük və elə hər birinizdən dönə-dönə xahiş edirəm ki, bu videomuzu elə bax indi bəyənin, indi bəyənin, indi paylaşın, indi baxın ki, qoy daha çox insanlar çəkilişlərimizdən xəbəri olsun. Bugünkü birinci işimiz, birinci çəkilişimizdən nələr görəcəyik, o barədə sizlərə məlumat verim. Bugün də həyatımızdə qurbanlıq heyvan kəsiləcək bizim dəyərli qardaşımız xeyriyyə işlərimizə 3 ildən artıqdır maddi yardımlar edən Ağzəbədi sakini Vəfa qardaşımız bu günləri zəminə anamızın adından qurban kəsdirir. Uca Allah qardaşın qurbanını qəbul etsin inşallah. Və qardaş bunun üçün bizim hesabımıza 15 min rubl vəsait göndəribdi. Qardaş qeyd edib ki, 10 min rublunla qurbanlıq heyvan alarsınız, 1000 rubl Şəhriyar evinin tikintisinə, 1000 rubl bayramın borcuna, 1000 rubl isə Xəyyəm Şirin hasarının çəkilməsinə, 2000 rubl isə Ruslanın maşınına yanacaqdır gəlsiniz. Çox sağ olun, sağ olun. Minnətdaram, Allah razı qalsın. İndi Şəhriyar qardaş gedib qurbanlıq heyvan dalınca, inşallah Şəhriyar qardaş gələnə qədər mən isə istərdim burada ən son hesabımıza 3 gün ərzində göndərilən maddi yardımları sizlərin nəzərinə çatdıram. Deməli, dəyərli dostlar, əziz qardaşlar, bildiyiniz kimi neçə gündür? Alo? Bəli, bəli. Bizim bu gecə heyvanın hamısını aparıb bazara. Hə. Bizi də deyir ki, məndə yoxsun. Vay, dədən, ənə, vay. Əgər bunu sonradan mazən deyir ki, gəl gedək oradan şey bir tük işləyim, nəsər edir? Heyvan tapa bilmədin deyirsən? Yox, yox. Heyvanı bəlkə saxlayaq axşam tərəfinə. Aşıq çətirənim. O da olar, o da olar, o da olar. Mən də əgər bunun üstündən dedim, ona şey böyük başıma. Yəni, başını döküm onunla işləsin. Sadəm axşam səndən də gələndə gəlib heyvanı kəsəriz gün orada. Yaxşı oldu, get. Onda mən də gəlim, hazır bilə. Yaxşı oldu, onu da Akifdən götürəyirik. Hə, yaxşı. Yaxşı oldu. Hə, dəyərli izləyicilər, artıq plan dəyişdi. Qurbanlı heyvanımız ikinci videomuzda kəsiləcək. Və hesabımıza ən son göndərilən maddi yardımları səsləndirirəm. Son 3 gün ərzində, son 3 gün ərzində. Çünki ona görə son 3 gün ərzində qeyd edirəm ki, elə yardımlar var ki, 3 gün müddətində bunu efirdə səsləndirmişəm, elə yardımlar var, səsləndirməmişəm. Sual verərsiniz ki, niyə səsləndirməmişsiniz? Çünki gələn yardımı birbaşa göndərilən şəxsin, yəni kimə ki göndərilib, elə birbaşa onun kitabda hesabına yazmışam deyə videoda WhatsApp vasitəsində səsləndirməmişəm. İndi mən burada son 3 günün göndərilən yardımları səsləndirəm, xahiş edirəm, hamınız diqqətlə İzləyin və görün ki, kimlərə yardımlar gəlib. Və bildiyiniz kimi, neçə gündür ki, vaxt edib canlı yayım asa bilmirik. Bizim bir dəyərli izləyicimiz xeyriyyə işlərimizə bir neçə dəfə maddi yardım edən Sumqayıt şəhərindən Mətanət bacımız var. Allah şəfasını versin. Bacımızın bu günlərin böyük ailəmizin köməyinə ehtiyacı var, xəstəliklə bağlı. Bacımız səs yollubdur bizə, səs İstərdim elə o səsi ilk öncə verək, çünki insan sağlamlığı hər şeydən önəmlidir. Bacının səsini dinləyib, ondan sonra ən son göndərilən maddi yardımları səsləndirəcəm. Və bacını hər kəs tanıyır və bacıya rəy bölümündə də izləyicilərimiz yazıbdır, yardım edənlər ki, biz hər an sizə kömək etməyə hazırıq. Axşamın xeyir olsun qardaş. Nə var, nə yox, nə tərsiz? Əfsanə bacı necədir? Müalicələrinin xeyri oldu? Yaxşıdır mı? Eşən qardaş, mənim də həkimim gəldi Türkiyədən o günü. Zəng eləyəndə sizə demişdim. Həkimim gəldi, getdim onun qəbuluna. Mənə də müalicə yazıb. Mənim elə bir ki, onurğa sütunumda, onurğada çox problemlər var da, qaralmalar var. Biraz şiş var, amma xoş xəstəli şişdir də. Ona görə çox incidir məni, həddindən artıq. İndi müalicə yazıb mənə, fizioterapiya yazıb.
Elə bir şey, mən bir 15 gün fizioterapiyaya getməliyəm. Orada tok var, masaj var, magnet var, lazer var, vakum var. Bir sözlə, bir gündə 4 prosedur olur. Bir günü 60 manatdır. Bir günlük prosedur 60 manatdır. İndi resept də yazıb, reseptin də adası 450 manatda reseptdir. İnanırsınız, niyə kimi hardasa bir 1000 manata yaxın pul çıxıbdı, pul gelibdi, amma ücret tükənmişik. Həqiqətən ücret pul çatdırmaq olmur. Hər gündə burdan Sumqayıtdan 20 manat yol burada getmək, gəlmək. Bolt taksilərlə gedirəm ki, biraz da ucuz olsun. Ondan gedirəm, gəlirəm. Bir gün, 4 gündə gedirəm, amma borç götürdük də, ücret çatmadı, pul borç götürdük. Mənə demişdiniz ki, mənə deyərsən də gedib gələndən sonra imkan qədər xahiş edirəm. Sıxıla-sıxıla deyirəm, abi sözü, Allah and olsun. Çox borcunuz var, işləriniz çoxdur. Amma ta ümid yerimiz sizdə, Elşən qardaş, həqiqətən məcbur olub sizdən kömək istəyirəm də. Burada kömək eləmək istəyən insanlar var, mənim dostlarım var. Onlar dedi ki, Elşən qardaşı müraciət elə, o müraciət eləsin özü. Onda biz özümüz sənə yardım eləyəcəyik də, kömək eləyəcəyik. Sən müalicələrin yarım çıx qalmasın. Axıra kimi getsin. Harasa bir 15 günlük məndə prosedurdur, fizioterapiyadır. Bir günü də 60 manatdır. Bir də reseptimdir də. İndi o qalan analizlərdir. MRT-yə getdim, analizlər verdim, həkimin qəbuludur, taksinə gedib gəlməkdir. Onlar bitər, özümüz eləmişik daha. Amma daha güc yoxdur, imkan yoxdur. İmkan qədər müraciət eləyin. Mənə kömək eləyən insanlar var burada. Mənə də kömək eləyin, yardım eləyin, mənim müalicələrim yarıçıq qalmasın. Amma doğrudan deyirəm, çox sıxıla-sıxıla müraciət eləyirəm də. Mən başa düşürəm ki, dəqiqə çətindir, insanların Rusiyada iş yoxdur, bu dəqiqə qışın günüdür. Amma məcburiyyət qarşısında qalıb müraciət eləyirəm də. Valla, qohumlarda da elə çox imkan yoxdur. Mənim, öz bilirsiniz, mənim bacım yaxınlarda rəhmətə getdi. Əlimizdə olan pullar, hamısı onun müalicəsinə, müalicəndə heç bir xeyir olmadı. O rəhmətə getdi, bütün dəfindən tutmuş hər şeyə qədər elədik. Əldə bir qəpik pul qalmadı da. Şükür Allah, yaşayırıq, dolanışımız var, evimiz var, eşiyimiz var, yeməyimiz var. Amma artırıb ümumiyyətlə müalicəyə çatdırmaq olmur, müalicə eləmək olmur. Sizdən artıq dərəcədə xahiş edirəm, müraciət eləyin. Mənə biraz kimin nəyə gücü çatırsa yardım eləsin. Mən də müalicələrimi axıra kimi davam eləyim da. İnşallah, Mətanət bacı, müraciət edirəm. Canla başla, çünki siz bizim dəyərli bacımız, xeyirxah bacımızsınız. Allah sizlərə tezliklə sizə şəfa versin və böyük ailəmizin gözəl bir xeyriyyətçi bacısı, anası, el anamızın xalası dünyasını dəyişibdir. Gəlin eli bacımıza da dərin hüzurla baş sağlığı verək. Allah səbir versin. Eli bacı, böyük ailəmizin adından sizə dərin hüzurlə baş sağlığı veririk. Son qəminiz olsun inşallah. Və dəyərli izləyicilər, qeyd etdiyim kimi hesabımıza göndərilən ən son 3 gün ərzində maddi yardımları, son 3 gün ərzində göndərilən maddi yardımları səsləndirirəm, xahiş edirəm. Diqqətlə izləyəsiniz ki, görün kimlər hansı maddi yardımı yollayır. Bu Şəmkir rayonunun Qaraçəmir kəndindən qardaş yolladı İlham kişinin ailəsinə. 1000 rubl Yaroslav şəhərindən qardaş yolladı İlham kişinin ailəsinə. 500 rubl Saratov şəhərindən qardaş yolladı İlham kişinin ailəsinə. 500 rubl Gürcüstanın Qabal kəndindən Asif qardaş yolladı İlham kişinin ailəsinə. 5 manat Azqabul sakini Qarasükən sakini Bəlbər Qızılbarmaq Elgin usta yolladı. Qarasüyü Talış kəndi. Dəyərli izləyicilər. 500 rubl Gürcüstanlı
Fırat kardeş yolladı İlham kişinin ailəsinə. 2000 rubl Yevlax sakini İlqar kardeş yolladı İlham kişinin ailəsi üçün. 500 rubl Şəmkir sakini Faik kardeş yolladı İlham kişinin ailəsinə. 500 rubl Yevlax sakini Fuat kardeş yolladı İlham kişinin ailəsinə. 500 rubl Habil kardeş yolladı İlham kişinin ailəsinə. 1000 rubl Fadır balanın atası yolladı İlham kişiyə. 1500 rubl Volqoqraddan Seymur kardeş yolladı İlham kişinin ailəsi üçün. 500 rubl Balakən rayonunun Qabaqçöl kəndindən Telman kardeş yolladı Sərdar kişinin ailəsinə. 500 rubl Gədəbəy rayonunun Xarxar kəndindən Abbasov Nazim yolladı İlham kişiyə, Sərdar kişiyə. 50 manat Bakı şəhərindən bir Allah bəndəsi bacımız yolladı Sərdar kişinin ailəsi üçün. 1000 rubl Ağcabədi sakini Vəfa qardaş yolladı İlham kişinin ailəsinə. 500 rubl Beyləqanəmi yolladı Sərdar kişiyə. 500 rubl Sankt Peterburq şəhər Şəmkirli qardaş yolladı Sərdar kişiyə. 15 manat qonşumuz yolladı. 5 manat benzin pulu, 10 manat Sərdar kişinin ailəsinə. 1000 rubl Norun İskidən Şükür qardaş yolladı Sərdar kişinin ailəsinə. 10 manat Qusar rayonunun Həzrət kəndindən Adəm balanın adından yollandı Sərdar kişinin ailəsinə. 500 rubl Şamaxı rayonunun Göylər kəndindən Elsəvər qardaş yolladı Sərdar kişinin ailəsinə. 2000 rubl bir Allah bəndəsi yolladı Sərdar kişinin ailəsinə. 500 rubl Naxçıvanlı qardaş yolladı Sərdar kişinin ailəsi üçün. 5 manat Bakı şəhərindən bir Allah bəndəsi yolladı Sərdar kişinin ailəsi üçün. 1000 rubl Gədəbəyli qardaş yolladı Sərdar əminin ailəsi üçün. 1000 rubl Rostov şəhərindən Axtabar rayonunun Saloğlu kəndindən Anar qardaş yolladı Şəhid Məhəmmədin evin tikintisinə. 1000 rubl Rostovdan Ağcabədi rayonunun Hindax kəndindən Ehtiram qardaş yolladı Şəhid Məhəmmədin evinə. 1000 rubl Rostovdan Ağcabədi rayonunun Hindax kəndindən Xəyam qardaş yolladı Şəhid Məhəmmədin evin tikintisinə. 5 manat Bakı şəhərindən Cavid qardaş yolladı Sərdar Əmrin ailəsi üçün. 500 rubl Gürdistanın Ağtəhrə kəndindən Niyazi qardaş yolladı Mehriban birbirinin ailəsinə. 500 rubl Moskva şəhərindən Rafiq qardaş yolladı Sərdar Əminin ailəsinə. 2000 rubl Ağzıbədi sakini Allahverdi Gülay Balan atası göndərdi. 1000 rubl Şəhid Məhəmmədin evinə, 1000 rubl Sərdar kişiyə. 3 manat Axsılı Mirdamət qardaş yolladı Sərdar kişinin ailəsi üçün. 1000 rubl Rostov şəhərindən Axstafa rayonunun Saloğlu kənd sakini Anar qardaşımız Elilara üçün yolladı. 50 dollar Belarusiyadan Beyləqan sakini Elşən qardaş yolladı. Qardaş qeyd etdi ki, 35 manat Şəhliyarın evinə, 35 manat Sərdar kişiyə, yerdə qalanda yanacaq pulu. 3000 rubl Belarusiyanın Qrodno şəhərindən Xeyirxat qardaşlar yolladı Zahirin ailəsi üçün. 3000 rubl Murmanskidən Yevlax sakini Eyvaz əmimiz yolladı. 1000 rubl Günyer Baliya, 1000 rubl Habil kişiyə, Habilin artsanına, 1000 rubl Sərdar kişinin ailəsinə. 1500 rubl Gədəbəy rayonunun Arıqdam kəndindən qardaş yolladı. 500 benzin pulu, 500 Şəhid Məhəmmədə, 500 Sərdar kişiyə. 2000 rubl Ağcabədi sakini Allahverdi Gülay balanın atası yolladı 1000 rubl rəsmi haliya, 1000 rubl Elnarə üçün. 1000 rubl Surqut şəhərindən Ramil qardaş yolladı atası adından 500 rubl Pərvanənin ailəsinə, 500 rubl isə 4 uşaqlı xanım üçün, Firuzə xanım üçün.
1000 rubl Mehriban bibi yolladı Xəyyəm kişinin ad gününə tort alınması üçün. 5 manat Akşin Quliyev qardaş yolladı Habir qardaşın artısanına. 500 rubl Samux rayonu Göylər kəndindən qardaş yolladı Sərdar kişinin ailəsinə. 500 rubl Podolskdən Ağzıbədli qardaş yolladı Murad qardaşın Kirəpuluna. 2000 rubl Gürdistanın Muğanlı kəndindən qardaş yolladı. 1000 rubl Sərdar kişiyə, 1000 rubl oğlu Murada. 15000 Ağzıbədli sakini Vəfa qardaş yolladı. 10000 rubl qurbanlı heyvanın alınmasına, 2000 rubl benzin pulu, 1000 rubl Şəhriyara, 1000 rubl Bayram qardaşın borcuna, 1000 rubl isə Xəyyam kişiyə. Deməli, dəyərli izləyicilər, burada bir neçə yardımlar oldu ki, onları mən səsləndirmədim. Habil qardaşın artizanının vurulması üçün. Çünki həmən vəsaitlər kitaba yazıldı Habilin siyahısına. Axsulu qardaşımız, Mirdamət qardaşın da adından yardım edirdi. Bir neçə qardaş da var ki, Habil qardaşın artizanı üçün yardımlar edirdi. Sadəcə artıq WhatsApp-ı format eləmişdim. Həmən səslər orada sirinib. Amma Habil qardaşın hesabına yazılıbdır. İnşallah ki, gün ərzində səsləndirəcəm. Onsuz da Habil qardaşın artizanı vurulub, suyu çıxardı, təhvil verəndə ümumi sıfırdan kim Habilə yardım, yəni artizanın vurulması üçün maddi dəstək olubsa, hamısını səsləndirəcəm. Allah sizlərdən razı qalsın, Allah sizlərə ömür versin inşallah. Elə biz hal-hazırda Habil qardaşın həyətinə gedirik və orada gedən işlərimizi sizlərə göstərəcəyik. Dəyərli izləyicilər, Rəsmə xalaya axşam aldığımız bazarlıqda indi veririk. Gecə gec gəldik biz, ona görə istəmədik gecə narahat edək. Onun üçün indi verib gedirik. Dəyərli izləyicilər, çəkilişimiz davam edir. Natiq adımı çəkməsin. Çəkməsini də istəmirəm. Elə Natiq demiş, Natiqdən Natiqin nömrəsini bilənlər zəng eləsin, bizim telefonumu açsın. Deməli, Habil qardaşın həyətindəyik. Habil qardaşın həyətində inşallah ki, gedən işi sizlərə göstərəcəyik. İstərdim bu günlərin bizim daimi izləyicimiz Xırdalan şəhərindən xeyriyyə işlərimizə daimi maddi yardımlar edən bir gözəl xeyirxah qardaşımızın, övladının, bu günlərim Sevinç balamızın 3 yaşı tamam olur. Sevinç balamızı 3 yaşı münasibəti ilə təbrik edib ona Allahdan uzun ömür, can sağlığı arz edirik. Arz edirik ki, böyüksün, böyük qız olsun inşallah. Gördüyünüz kimi, dəyərli izləyicilər, quyu bu vəziyyətdə qazılıbdır. Burada indi inşallah yerdən, yəni kubik və kubiklə hörülüb və qalxacaq yuxarı. Cəfər, salam, yorulmayasın. Sağ ol. Qara canavar da bugün buradadır. Gəlibdir bu günlərim Habil əmisinə həyətində kömək edə. Şəhriyar da ki, öz yerində. Allah xeyir versin, mən də Sevinç balanı təbrik edirəm. 100 yaşasın, atalan anı böyüsün. Təşəkkür edirəm. Şey belə haradan deyirdin daşınacaq? Beçoldan daşımışıq. Hə, daşımışsınız? Hə. Nə qədər burdan deməli? Yaş yayılır torpaq. Yaş da yayılır. Qarısam, sənin işin çətin imiş. Hə? İşin çətin imiş. Zamanında deyir ki, el bu kişi maşallah yaxşıdır, qazanır. Bir həftə var gəlib gedirsən. Gün 25 manata düşürdün, ha? 25-ə? Ha? Hə. 8 dəfə gəlirəm 7 gün. Gündə 2 gün gəlib gəlirəm. Açmış dəfə var da bu yaşı. Nüsa tapısı bunu hörməyə. Çatdandır da. Var usta. Hə, indi qum siment alınmalıdır. Qum siment qoy. Daş götürəmirəm. 450 daş. Hələ yox, su tıxmayın da. Hə. Mən demişəm ağa, deyim su tıxarsam
bu işler görür. Ha bildim, bildim. Hamza yuvarlı su var, gel bakalım. Çok düz, çok düz. Su çıksa, su. Evvelde şerkez mi? Diyelim su çıkar, çıkmıyor. O her şey olabilir. Çünkü bu sefer etibarım yok. O yüzden ben bir tane nakıt kazan. Cuma ki buranın çıkar. Buranın su var. Açtık. Haya bu natiftir mi biz nağaraq, neyini, kardeş sana kurban olun, biz bunlara ne pisliği elədik, biz bunlara ne etdik, ev tikdik, yuva kurduk, bugünlerim olduk düşmən, bugün olduk natiqlə, baş dədənlə, vay, açmırlar, heç biri mənim telefonum açmır, dəyərli izlədilər, Səkinə xala da pərdəsinin pulunu istəyir, mən nağarım, mən başıma haranın daşını salım. Abi insanlar niye nankör olurlar? İrah yaxşılardan, min ağız uzaq. Aşmır ki bir kəlmə deyəm ki, natiq, qələt eləmişəm, səhv eləmişəm, başımı daşa döymüşəm ki, sizə bir yardım eləmişəm. Cəmatın pulunu verin də, qardaş, qurban olun. Sünnət eləyirsən, Allah xoşbəxt eləsin. Və fikirləş ki, sənin evinə pərdə götürülübdür. 2000 borcum var, 1 manat səndən istəyən var, cəmatın pərdəsini pulun verir. Bu qədər də, bu qədər də insan... Na şükür bu kadar da insan nankör olar ay Allah. Allah'a and olsun bir dərdimizi deməyi adam tap quruq. And ola Allah'a. Biz bunlara nə pis deyirdik, biz bunlara nə edirdik? Ölürdülər də, həyatdan küsmüşdülər. Ev qurduq, şərait qurduq. Nə ola bir telefon açsın da, ha? Bu qədər mi sizin yanınızda bizim bir xətrimiz, hörmətimiz olmadı? Allah sənə qurban olum. Mən bircə onu bilirəm ki, bircə onu bilirəm ki, biz Allahın işinə o qədər qarışmışıq. Allah bizim günahlarımızdan keçməyəcək. Çünki Allah deyir, mən yaratdığımı bilirəm nətər yaratmaq, nətər yaşatmaq lazımdır. Məsləhət olsa, istədiyim kimi yaşadardım. Siz mənim işimə qarışdır. Həm də biz günah elədik, valla. Naşükür, nakör insanlara, adamı dindimirlər, kişinin oğlu. Bunun bir qoxumu, bunun bir əqrəbəsi yoxdur, biri bunu gedə başa sala, gəy bala, bu adam sana nə pis deyiribdi, telefonunu açın da, nə? Bu boyda yolu vurak biz gedə natiqinə yaxına, bir qələtdə də elədim, başımı daşa döydüm, sağ ev dikdim, səni adam elədim. İlhaməsi belə, bu birisi belə, bunlar nə qədər nankör insan olarmış. Bir telefonu açmır, ey bebe, zəng eləm açmır, görür mənim nömrəmdə açmır. İndi qoy onun nömrəsini efirə verəcəm, bəlkə kimsə zəng eləyə açsa. Belə dərd olara, belə əsər olara. Bu da sizin qaziniz, bu da sizin evdik, evdik, natiqin evi qaldı deyənlər. Baxın, bu da sizin natiqiniz, şahnazınız. Baxın, deyirdiniz natiqin evi qaldı, aya, natiqin evi qaldı. Bu da sizin natiqiniz. Aş burada kişinin oğlu bizi adam yerinə, insan yerinə qoymur, baxın. Belə dərd olar, əli. Bu boyda yola biz gedək natiqin qapısına ki, natiq telefonu aç. Baxın. Sizlərdən dönədənə xahiş edirəm, əziz izləyicilər. Mənim nömrəmi tanıyır, açmır. Bax, bu nömrəyə zəhv vurun. Bir dənə deyin ki, natiq, adamlıq elə. Telefonu aç, cəmat bir kəlmə söz desin. 051-555-3219. Bu natiqin nömrəsidir. Allah sən saxla, valla Allah Quran haqq üstümüzə ot tökəcəyi. Bax, dünyanın sonu, dünyanın axırı buna deyirlər. Şahnaz, sən niyə açmırsan? 050, Şahnazın nömrəsidir. 729-29-56. Dərdimizi kimə deyək, əsərimizi kimə deyək. Deyə, telefonları söndürük. Nə qələt elədik biz Allah, gedib biz hardan bunu tapdıq. Biz nə qələt elədik, başımı hardan daşa döydüm mən. Allah mənim boynumu qırsın. Allah məni kör eləsin ki, gözlərim yumulur. Hamının elə yalan dilinə, hamının şirin dilinə allanlam, özümü atıram oda. Deyə, bloka tutdu. İddətdənlə nə var? Rüslan, gəl gedək natiqlə. Gəl ya, biz də bağışlayın, gedirik natiqlə. Gəl, gedək onlara. Nömrələrimi bloka atıb, gedim görüm ona nə. İstəyim ki, keçibdir mənim nömrəmi, nömrələrimi atdı bloka. Gəl ya, nəsə lazımdır burada? Yo, yo, yo. Nəsə lazım olsa, zəng eləyərsən. Yo. Elbisəmi? Yo, yo.
Nəsə lazımdır qadan alım. Yox, hələ heç lazım deyil. Oldu. Gedək görək ay Natiq. Niyə atırsan nömrəmi bloka? Nə pisliyi elədik? Niyə elədik sağa? Bəlkə bir pisliyimiz keçir ekran qabağında deyən millət görsün. Bəlkə bir hansısa bir səhv hərəkətimiz olub sağa qarşı, ailənə qarşı. Dəyərli izləyicilər, əziz böyük ailəmiz. Çəkilişimizi yekunlaşdırırıq. Getdik. Natiq qardaşın həyətinə getdik. Natiq qardaşımız bildirdi ki, yəni bizi konkret səhv çıxartdı, yola saldı. Və bildirdi ki, gəl pərdəni sök, apar, neynirsən elə. Nəysə, yüzə dözən, 101-ə də dözər, zərər yoxdur. Qoy biz günahkar olaq, qoy biz səhv olaq. Hər şeyi bağışlayaraq. İnşallah 250 manat pərdiyə borcu qalıbdır. Onu da yazarıq köhnə borcun üstünə. Qardaşlar, inşallah ki, vəsaitini yolladırsan, hissə-hissə verərik. Əs-salamu aleyküm. Salam. Onu xeyir duanı Rusa vermişəm. Allah sağ olun, qismət. Sağ olun, toylara sürəsən, qardaş. Həyatda da dəyərli izləyicilər, neynəmək olar? Allah bizi səhv çıxartdı, boşlu çıxartdı. Deyir zəngi, niyə Natiq qardaş telefonu açmırsan, qeyd edir ki, səndən incimişik, küsmüşük ona görə. Səbəb də ki, sən xətirimizə dəymişsən. Nəysə, qısa konkret, Allah var eləsin. Bu da bir talih, bu da bir qismətdir. Həyat, hər gün insan bir şey görməsə, mükəmməl ola bilməz.